Hörmətli qonaqlar, hörmətli yarış iştirakçıları, mən ilk öncə istərdim öz böyük minnətdarım bildirim Şəki şəhərinin əhalisinə, bura yığılan bütün Şəkidə iştirak edən idmançılara ki, sağ olun ki, ilk dəfə bizi bu qədim şəhərdə yüksək səviyyədə qəbul edirsiniz. Çox sağ olun. Bu bizim ilk yarışımızdır. Beynəlxalq bantın kubokunu keçmək yarışını biz ilk öncə keçirdik 2007-ci ildə birinci dəfə Şəki şəhərində. Düzdür, bu səviyyədə keçirilə bilmədik. Çünki bildiyiniz kimi, hər bir yarışı keçirmək üçün dəstək lazımdır. Bugünkü gün bizim çox böyük, gözəl dəstək. Azərbaycan Polisi səhəb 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 səhə
ancaq qeyd eləmək istəyirəm ki, əsası ümummilli liderimiz Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan Azərbaycan gənclər siyasəti bu gün möhtərəm prezidentimiz İlham Əliyev cənabları tərəfindən uğurla davam etdirilir. Bu siyasətin nəticəsidir ki, bu gün Azərbaycanın sağlam gəncliyi böyüyür. Azərbaycanın bayrağı digər ölkələrin beynəlxalq turnirlərində dalğalanır, himnimiz səslənir. Azərbaycan dinamik idman ölkəsi kimi dünyada artıq tanınmışdır. Gözləmirdi ki, bu turnirə bu qədər maraq olacaq. İlk turnirdir. Uşaqlar böyük həvəslə burada iştirak edirlər. Uşaqların valideynləri də iştirak edir. Turnir çox maraqlıdır ki, kata növü üzrə ilk dəfədir ki, bu qədər bizdə idmançı iştirak edib. Bu da sevindiğimizi aldı. Kata karatenin bizdə bir qədər az inkişaf eləyən növüdür. Lakin buna baxmaya, bu gün artıq biz gördük ki, bizim gənclərimiz yetişir, yeni yetimlərimiz yetişir. İlk öncə turnirin təşkil edən, maliyyə dəstəyi verən bizim baş sponsorumuz Beynəlxalq Banka minnətdarımı bildirmək istəyirəm. Bizim Karate Federasiyamızın Şəki nümayəndəliyinin, Akşin müəllimə, Şəki İdman Gənclər Naziri nümayəndəsi Vüqar müəllimə, bizim federasiyanın bütün məşqçi hakim heyətinə, hamısına bu turniri belə yüksək səviyyədə təşkil etdiyinə görə minnətdarlığımı bildirəm. Və hesab edirəm ki, Azərbaycan karatesinin regionlarda inkişafı bundan sonra daha da güclü olacaq və necə ki, bizim Azərbaycanın milli yığma komandamız Avropada çempion oldu. Qarşıda bizi dünya birinciliyi gözləyir və bizim hədəflərimiz böyükdür. Əsas hədəfimiz dəfələrlə qeyd etmiş 2015-ci ildir. Və hesab edirəm ki, belə bir potensialla, belə bir gözəl ölkəmizlə, idmanımızın inkişafı ilə biz daha da böyük qələbələrə nail olacaq. Bu yaxında Beynəlxalq Bay ilə birlikdə Federasiyanın Məktəbli Ulduzlar layihəsi başa çatıb. Bu layihəyə görə bizim hazırki real ulduzlarımız olan Rafael Ağayev, Şahin Atamov, Niyazi Əliyev, Ayxan Mamayev və digərləri gənc yeniyetmələrdən ibarət yığma komandamızın üzvləri olan ulduzlarımız oxuyan məktəblərdə olmuşlar. Məktəbin rəhbərliyi ilə görüşmüşlər. Məktəblərin rəhbərlərinə, direktorlara bizim deməli fəxri fərmanlar təqdim olunub. Onlarla karatenin inkişafı ilə bağlı söhbətlər keçirilib. Məktəbli ulduzlar layihəsinin əsas məqsədi real ulduzların gələcək ulduzları təbliğ etməsidir. Və hesab edirəm ki, bizim layihəmiz mediyadakı rəylərdən oxuyuram ki, çox uğurla başa çatdırılır. Şükürlər olsun ki, Beynəlxalq Bankın Şəki, Qusar, Qazax və digər rayonlarda olimpiya mərkəzləri var. Onun inşa etdiyi olimpiya mərkəzləri var. Bugün analoq olmayan, belə demək olar da, Şəki Olimpik biz mərkəzindəyik. Burada otellər, Avropada olan otellərə uyğun, bəlkə də ondan artıq dərəcədə şərait ondan artıq dərəcədə burada yaradılıb və bizim ən əsası odur ki, Azərbaycanın burada bütün regionları təmsil olunub. Bütün rayonlardan uşaqlar gəlib, Gürcüstan, Rusiyanın, Gürcüstanın hətta iki klubu iştirak edir və bütün bunlar uşaqların, görürsünüz də, həvəsini, marağını, karate bayramı desək yanılmarıq. Bugün uşaqlar üçün böyük bir bayramdır. Karate bayramı, onların valideynləri də buradadır. Şəki Olimpikin rəhbəri İlham müəllimlə söhbətimizdə o bildirdi ki, gələcəkdə bizim Milli Karate Federasiyamızın təlim məşq toplanışlarını burada keçirə bilərik. Həm dağ şəraitidir, həm idmançılarımızın bütün şərait yaranır və biz buna inşallah Bakıya qayıdandan sonra kollegial şəkildə baxacaq. Mən Dadı Sofidən 3 ildir ki, karate ilə məşğul olam. Bu beynəlxalq turnirdə birinciyə layiq gördüm. Azərbaycan Beynəlxalq Banka ona görə təşəkkür edirəm ki, məni yaxşı idmançı olduğuma görə məni təbrik etdilər. Namiq müəllimə təşəkkür edirəm ki, mənim üstümdə əziyyətləri çox olubdur. Ona görə də medalları qazanmaq bizim borcumuzdur. Mənim adım və soyadım Şahmirov Kənandır. Mən 4 il karate ilə məşğul oluram. Mənim bu səviyyə gəlib çatmağımda Akşin müəllimin böyük zəhməti var. Mən Akşin müəllimə böyük minnətdarlığımı bildirirəm. Mənim bu yarışda da rəqibim güclü idi. Mənə əlavə də mükafat verildi.
Başlayın.